Azərbaycan xalqının müstəqilliyinin bərpa olunmasında tarixi rol oynamış xalqın istiqlal mücadiləsinin əsas mərhələlərindən biri olan 17 noyabr Milli Dirçəliş günüdür. Azərbaycan xalqının hüquq və mənafelərini qorumayan, ermənilərin Azərbaycana qarşı torpaq iddialarını, erməni separatizmini və terrorunu dəstəkləyən bir rejimə qarşı kütləvi xalq hərəkatı 1988-ci il noyabrın 17-sində başlandı. Tarixin bu günü xalq Bakı şəhərində azadlıq meydanına axışmaqla 70 il Azərbaycanın müstəmləkə əsarətində saxlayan Sovet imperiyasına qarşı ilk kütləvi etiraz səsini qaldırdı. Bir yumruq kimi sıx birləşərək bütün dünyaya sübut etdi ki, o azad olmağa layiq bir xalqdır. Azərbaycan yenidən müstəqilliyinə qovuşduqdan sonra 17 noyabr tarixi xalqın Milli Azadlıq Hərəkatının başlanğıc günü Milli Dirçəliş günü kimi qeyd olunmağa başlandı. 16 noyabr 2021-ci il tarixdə biz Qolqəti kənd kitabxanasının işçiləri Qolqəti kənd ərazi nümayəndəliyində Milli Dirçəliş gününə həsr edilmiş tədbir təşkil etdik. Tədbiri giriş sözü ilə kitabxananın müdiri İbişeva Elza açdı. O, xalq hərəkatının başlandığı tarix haqqında məlumat verdi. Daha sonra ərazi icra nümayəndəsinin sədri Salihov Salih və tədbirin digər iştirakçıları olan Zəkəriyayeva Nargül və Abbasov Zəfər çıxış edərək xalqımızı əldə olunan böyük zəfər və Milli Dirçəliş günü münasibəti ilə təbrik etdilər.